Hazırda biz Salyan rayonunun Kərimbəyli kəndində gördüyünüz bu evin qarşısında dayanmışıq. Bu evdə axşam saatlərində ər və arvad amansızlıkla qətlä yetirilib. Hazırda hüquq mühafizə orqanları tərəfindən qətlin kim tərəfindən törədilməsi üzərində istintaq əməliyyatları aparılır. Qapa TV-nin Milmuğan bürosunun məlumatına görə, martın 1-də səhər saat 10.30-radələrində Salyan rayonunun Kərimbəyli kəndində 1956-cı il təvəllüdlü İsrafil Məmmədov və həyat yoldaşı 1963-cü il təvəllüdlü Münəvvər Məmmədovanın yaşadığı evdə üzərlərində zorakılıq əlamətləri olan məyitlərinin olması barədə polisə məlumat daxil olub. Hadisə yerinə gələn hüquq mühafizə orqanlarının əməkdaşları evin bağ hissəsində çoxsaylı bıçaq və küt alət zərbələri ilə qətli yetirilən ər və arvadın məyitini aşkar ediblər. Məlumata görə ilkin olaraq onların məyitlərini də işləyən fəhlə əskər edib və polisa məlumat verib. Qeyd edilir ki, mərhum İsrafil Məmmədov uzun müddət Salyan rayon poliklinikasının baş həkimi vəzifəsində çalışıb. Ailənin 4 qız və 1 oğul övladı var. Övladlarının hamısı ailəlidirlər. Heç bir kəsdən şübhələnmirik, heç kəsindən də işləri olmayan, tikansız balıqdılar. Səhər xə xəbər çıxdı, bizə gəldik. Gəldik, gördük bağın içərisində öldürüb lər üzünü örtüb. Kəzan söz söhbətlərinə görə qətli törədən şəxs evə oğurluq məqsədi ilə daxil olub. Evdən qiymətli qızıl zəyinət əşyalarının və pul olan seyfin oğurlandığı ehtimal olunur. Meyitlər Salyan morgunda müayinə olunub. Qatil və ya qatillərin axtarışları istiqamətində istintaq əməliyyat hərəkətləri aparılır. Əlbəzə Yinalı, Elçinəsenov, Ləman Salihova APA TV